56 yaşında vəfat edən Gənclər və İdman Naziri Azad Rəhimovun ölümündən öncəki son fotosu üzə çıxıb. Kanal 13 xəbər verir ki, foto mərhum nazirin müalicə aldığı dövrə təsadüf edir. Azad Rəhimov ağciyər xərçəngi və qaraciyər sirrozundan uzun müddət müalicə aldığı Amerika Birləşmiş Ştatlarında aprelin 30-unda vəfat edib. Mərhum nazir bugün 2-ci fəxri xiyabanda dəfn edilib.